Azərbaycanda iqtisadi fəaliyyət növləri arasında kənd təsərrüfatı üzrə artım müşahidə edilir. Dövlət Statistika Komitəsinin yayımladığı rəqəmlərə nəzər salaq. Statistikaya görə 2002-ci ildə bu sahə üzrə 1,5 milyon nəfər fəaliyyət göstərirdisə, 2012-ci ildə bu rəqəm 1,6 milyon, 2020-ci ildə isə 1,7 milyon nəfərə yüksəlib. Məşğul əhalinin strukturuna baxanda 36%-dən çox hissəsi kənd təsərrüfatında məşğuldur. Bundan əlavə muzlu işlə işləyənlərin strukturuna baxanda kənd təsərrüfatında məşğul olan əməkdar qalan insanların sayı ümumi məşğul insanların 3,5%-ni təşkil edir. Bu baxımdan aqrar sektor üzrə istehsalın ümumdaxili məhsuldakı payında artım müşahidə edilir. Belə ki, 2000-ci ildə sahə üzrə ümumdaxili məhsul həcmi 758,9 milyon manat təşkil edirdisə, 2010-cu ildə bu rəqəm 2,3 milyard manat, 2020-ci ildə isə 5,1 milyard manat təşkil edib. Ölkəmizdə kənd təsərrüfatı sektorunun stimullaşdırılması istiqamətində bir sıra mexanizmlər yaradılıb. Kənd təsərrüfatı həm də son dövrlər dünya ərzaq qiymətlərinin bahalaşması ilə bəzi məhsulların defisiti ilə xüsusən bu sahəyə diqqətin artırılması vacib məsələyə çevrilib. Təbii ki, kənd təsərrüfatında Azərbaycan iqtisadiyyatının gələcəyi kimi görmək mümkün deyil. Lakin eyni zamanda da xüsusən məşğulluğun təmin edilməsi və ərzaq təhlükəsizliyi baxımından bu sahə yaxın 10 illiklərdə də əsas aparıcı rola malik olacaq. Bunlardan biri də aqrar sığortadır. 2019-cu ildə aqrar sığorta haqqında qanun qəbul edilib. Artıq 2020-ci ilin noyabr ayında aqrar sığorta xidmətləri təklif olunmağa başlanıb. Yaradılan sığorta mexanizmi sayəsində fermerlər plantasiya və malqaraları müxtəlif katastrofik və süni mənşəli təhlükələrdən sığortalamış olurlar. Bir ildən çox müddət ərzində adı çəkilən sığortadan istifadə edən fermerlərin sayı bir neçə dəfə artıb. 2021-ci ilin sonunda artıq sığorta haqları 2020-ci illə müqayisədə 4 dəfədən artıq bir artım göstərmişdi. Bu deməkdir ki, fermerlərimiz artıq bu xidmətlərdən, aqrar sığortanın xidmətlərindən 4 dəfədən artıq istifadə etmişdilər. Həm heyvandarlıq sığortası üzrə, həm də ki, kənd təsərrüfatı bitkiçilik sığortası üzrə artım trendi müşahidə olunmuşdur. Kənd təsərrüfatı bitkiçilik sığortası üzrə 300 dəfədən artıq sığorta haqları toplanmışdır. Aqrar sığorta fondunun sığorta məhsulları fondunda fermerlərin üzləşə biləcəyi risk və predmetlərin əhatə dairəsinin genişləndirilməsi nəzərdə tutulur. Bitkiçilik sığortası üzrə 14 məhsul sığortalanırsa, artıq bunların sayı 41-ə çatdırılmışdır. Eyni zamanda kənd təsərrüfatı heyvanları sığortası üzrə bir istiqamət üzrə sığortalama mümkündürsə, yəni 1 yaşdan 7 yaşa qədər südlü inəklərin və camışların sığortalaması, yəni 20 boyunca heyvanların sığortalaması mümkündürsə, artıq ətli istiqaməti üzrə də iri boynuz heyvanların sığortalanması, eyni zamanda xırda boynuz heyvanların sığortalanması da mümkündür. Risklərin əhatə dairəsi də genişləndirilmişdir kifayət qədər. Əvvəlki risklər qalmaqla yeni risklər alınmışdır. Sel və su basması, ildırım, leysan, eyni zamanda don vurma, şaxta vurma nəticəsində dəymiş zərərlər, heyvanlar üçün, yəni kimyəvi zəhərlənmələr nəticəsində dəymiş zərərlər təminata daxil edilmişdir. Fermerlərin üzləşə biləcəyi risklərin fəsadlarının aradan qaldırılması istiqamətində aqrar sığorta vacib faktor hesab edilir. Bu baxımdan sığorta məhsulundan yararlanan fermerlərin fəaliyyəti stimullaşır. Ümumilikdə fermerlərin fəaliyyətində maliyyə təhlükəsizliyinin formalaşması kənd təsərrüfatı sahəsi üzrə ciddi irəliləyişlərin əldə olunmasına kömək edəcək.